Kişi handbolcular arasında Azerbaycan çempionatı devam edir. Yarışta 3. turun oyunları keçirilib. İlk görüşdə Bakı kollektivi 16 yaşa dək handbolçulardan ibarət milli komandanı çətinlik çəkmədən üstələyib 38-24. Bunun ardınca Məhsul İdman Akademiyasının 18 yaşlı handbolçularını məğlub edib 30-15. Turun son qarşılaşmasında Təhsil Gənclər Birliyindən güclü olub 42-19. Çempionatın 4. turunun oyunları aprelin 2-sində keçiriləcək. Qadınların yarışında İdman Akademiyası Azəryolla Azərsu Qarabağlı üzə gələcək. Kişilərin turnirində isə U18 İdman Akademiyası Bakı ilə Gənclər Birliyi Məhsulla U16 Təhsillə münasibətləri aydınlaşdıracaq.